بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم يسر لأمره واشرح لصدره واحلل عقدة من لسان يفقه قوله اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا إنك أنت العليم الحكيم اللهم بين لنا حق حقا وارزقنا اتباعه وبين لنا باطلا باطلا واجبنا منه Hər şeydən öncə, qardaşlar, Allah subhanahu wa ta'ala'dan təqvalı olmağı daima bir-birimizə xatırlamalıyıq, tövsiyə eləməliyik. Çünki bir müsəlman bir-birinə nə qədər çox haqqı Allahdan qorxmaq tövsiyə edərsə və bir-birlərindən bunu qəbul edərlərsə, inşallah ki, xeyir üzərində olarlar və nə qədər ki, qəbul eləməzlərsə, üz döndərərlərsə, Allah qorsun, şərrin üzərinə şər alabı olunur. Və həmçinin qardaşlar, Allah subhanahu wa ta'ala nimətlərin daim xatırlamaq, şükür etmək lazımdır. Çünki Allah subhanahu wa ta'ala bir qula nimət verirsə və qul o nimətə şükür edirsə, Allah subhanahu wa ta'ala o qulu o nimətini daha da artırır. Və inşallah qardaşlar, Allahın izni ilə xatırlamaq istədiyimiz məsələ, mövzu təkrar mövzulardandır. Çünki ümumiyyətlə xatırlatmaq möminə fayda verir. Səs gəldi, səs qarışır, səs qarışır. Çünki xatırlatmaq möminə fayda verir. Allah subhanahu wa ta'ala Quran-ı Kerimdə buyurur ki, fəzəkkir fəinnə zikrə tənfa'ul müminin. Xatırlat, həqiqətən də xatırlatmaq möminə fayda verir. Və inşallah, qardaşlar, biz həsəd məsələsindən danışacağıq. Həsəd, onun tərifi, onun səbəbləri və həzədə düşməkdən qorunmağın yollarından. Və alimlər həsəd haqqında bir çox təriflər demişlər. Təriflərdən birində buyurulur ki, Təmənni zəvalu ni'məti ənilmunimu aleyhi və lov ləm təntəqil lilhəsəd. Birinci təriflərdən alimlər deyir ki, bir insan başqasına verilən neymətin itilməsini arzulamaq, hətta o neymətin özünə gəlməsə də belə. Yəni, insan bir kəsə neymət verilib və insan ondan o neymətin itirilməsini istəyir, hətta onun özünə gəlməsə də belə. Yəni, neymət puç olsun, yox olsun. Özünə gəlməsə də belə, onda da olmasın. İkinci tərifdə deyilir ki, təməni zəvalu ni'mət ənəmunimu aleyhi və husulu aleyhə. İkinci isə birincisindən biraz bir balaca fərqlidir ki, yəni, bir insandan ona verilən neymətin itirilməsi o şərtlə ki, ondan keçsin, mənim üzərimə gəlsin. Yəni, tamamilə itməsin, sadəcə onda olmasın, məndə olsun. Bu, alimlərin dediyi ikinci tərifdir. Yəni, bütün həsəd bayda mənalar üst-üstə düşür. Və üçüncü isə təməni husulu aləl-mitli dəlikə səva fəinləm əstəfi təməni zəvalə ənmullim aleyhə. Üçüncü isə alimlər deyir ki, həsədin tərifindən biri odur ki, yəni, əgər həmən insandan neymət itirilmirsə, heç olmasa məndə də onun kimi bərabər olsun. Əgər tamamilə itmirsə, məndə də onun kimi bərabər olsun. Və dördüncü də alimlər, bu əslində qibtədir, alimlər bunu məcazi olaraq deməli, həsədə aid edirlər ki, hansı ki insan Allah subhanətə bir kəsə bir neymət veribsə, insan o neymətin ondan itirilməsini istəmir. Sadəcə onun kimi bunda da olmasını istəyir ki, o da həmən o maldan Allah üçün eynəsin, Allah yolunda infaq eləsin. Necə hədislərdə gəldiyi kimi Allah Rasul buyurur ki, Lə həsəd illə fitnin, iki şeydən başqa bir şeydə həsəd yoxdur. Birinə Allah subhanətlə elm verir və insan gecə gündüz elmi Allah yolunda yayır və ikinci də Allah subhanətlə mal dövlət verir və insan həmən o mal dövlətini eynəyir, Allah üçün yayır. Yəni, bu əslində qibtədir. Sadəcə alimlər bunun məcaz olaraq, biz hədisə də qeyd olunduğu kimi, bu həsədə aid. Amma əslində isə bu, yəni qibtə sayılır. Yəni, bu dörd tərifdən yanaşı yaşar o meydana gəlir ki, həsəd istər həmən insana neymətin itirilməsi arzulası olsun, istər həmən neymət itirilsin, buna gəlsin, fərqi yoxdur. Və istərsə ki, əgər onda da, məndə də onun kimi yoxsa, onda da itsin, bütün bunlar hamısı, yəni həsədin, yəni tərifindədirlər. O ki, qaldı hədislərə keçincə isə Allah Rasulü sallallahu əleyhi və səlləm hədisdə buyurur ki,
لَا تَبَغَضُوا وَلَا تَحَسَدُوا وَلَا تَدَابَرُوا وَكُونُوا عِبَادَ اللَّهِ إِخْوَانًا وَلَا يَحِلُّ لِلْمُسْلِمِ أَنْ يَحْجُرَ أَخَاهُ فَوْقَ ثَلَاثٍ. Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki, birbirinize buğd eləməyin. Yani birbirinize buğd eləməyin. Birbirinize həsəd eləməyin. Birbirinize arxa söndərməyin. Və ey Allah'ın qulları qardaş olun. Və burada Allah Resulü sallallahu aleyhi ve sellem əslində, belə deyək, insanın bir müsəlmanın arasında olan nəfsi xəstəlikləri Allah Resulü itirilməsini istəyir. Yəni, bir-birinə buğd eləmək. Buğd hansı xəstəlikdir? Qəlb xəstəlikdir. Həsəd aparmaq hansı xəstəlikdir? Qəlb xəstəliklərindir. Bir-birinizi arxa çöndərməmək. Arxa çöndərmək bir-birinə nə zaman olur? Onların qəlblərində bir-birinə qarşı bir küskünü, nifrət, kin yaranan zaman. Bütün bunlar hamısı bir müminin qəlbi xəstəliklərdən irəli gələn vəsilələr olduğu üçün Allah Resulü sallallahu aleyhi ve sellem bu şeylərin müsəlmandan uzaqlaşdırılmasını istəyir. Yəni, bir-birinizə buğd eləməyin, bir-birinizə həsəd aparmayın, bir-birinizə arxa söndərməyin. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem müsəlmanın bir-birinə necə olmasını bildir və deyir ki, وَقُنْ اِبَادَ اللّٰهِ اِخْوَانًا. Ey Allahın qulları, bir-birinizə qardaş olun, bir-birinizə qardaş olun. Və sonra Allah Resulü buyuruyor ki, bir müsəlmana halal olmaz ki, öz qardaşı üç gündən artıq nə eləməsin? Danışdırmasın. Və bu da dünyavi məsələlərdir, amma dini məsələlərdənsə, yəni orada hicr məsələdirsə, hətta şəri cəhətdən uzun müddət də ola bilər. Və burada açıq-aşkar Allah Resulü sallallahu aleyhi ve sellem həsəddən nə eləyir? Həsəddən çəkindir, yəni müsəlman bir-birinə qarşı həsəd aparmaz. İkinci əsr Allah Resulü sallallahu aleyhi ve sellem söylüyor ki, Dəbbə iləkum dəl umam qabləkum əl-həsəd vəl-bağda vəl-bağda hiyə həliqə əmə inni lə əqulu ətəhliqü şər vələkin ətəhliqü din. İkinci əsrə səhih əsr Allah Resulü buyuruyor ki, sizə keçmiş ümmətlərin xəstəlikləri yavaş-yavaş sizə yaxınlaşıb. Yəni, birdən-birə yox, qarış-qarış, addım-addım sizə yaxınlaşıb. Sonra Allah Resulü o xəstəliyin, yəni bizdən əvvəlki ümmətlərin hansı xəstəliyə düşər olduğunu söyləyir, buyurur ki, Əl-həsəd vəl-bağda, həsəd aparmaq və bir-birinə qarşı buğd eləmək. Həsəd və bir-birinə qarşı buğd eləmək. Bu hədis açıq-açıq onu göstərir ki, bir-birinə həsəd aparmaq və bir-birinə buğd eləmək, bu bizdən əvvəlki ümmətlərin, yahudi və nasranilərdən qalan nələrdir? Vəsiflərdir, sifətlərdir. Bunlar kitab əhlindən, bizdən əvvəlki ümmətlərin bizə qalıb, gəlib çatan xəstəlikləridir. Sonra Allah Resulü buyurur ki, وَالْبَغْدَوْ هِيَ هَلِقَ deyib, bir-birinə buğd eləmək, həsəd eləmək, Allah Resulü buyurur ki, o qırxandır, yəni həliqa. Bir var müəyyən miqdar götürür, bir də var ki, həliqa, yəni təmiz dibindən qırxmaq deməkdir. Çünki həc ümrəyə gedənlər də həc ümrənin əhkamlarından bilir ki, yəni Allah Resulü sallallahu aleyhi ve sellem başını təmiz dibindən qırxanlar üçün 3 dəfə dua eləyib, amma qısaldanlar üçün neçə dəfə? 1 dəfə. Və alimlər demək olar ki, bu barədə ittifak edə bilər ki, yəni insan saçını keçal eləməyənə qədər hansı miqdarda götürürsə, keçal həddinə qədər o bir duaya sahib olur. Yəni, istər saçından bu qədər götürsün, istər bu qədər, istər bu qədər. Nə qədər ki, dibindən götürməyib, müəyyən bir saç saxlayıbsa, o həlq sayılmır, o taksir sayılır və o da bir duaya sahibdir. Amma həlq isə, yəni saçın təmiz dibindən qırxılmasıdır ki, onun üçün Allah Rasulü üç dəfə dua eləyib. Və burada da Allah Resulü buyurur ki, bu deləməsə həsəd aparmaq insanın əlhi həliqə, qırxandır. Sonra Allah Resulü deyir ki, mən deyil saç qırxan demirəm. Yəni saçın qırxılmasın, keçəl olunmasın demirəm. Mən buyurur ki, əməyini lə qul ətəhliqü şər və ləkən təhliqü deyil. Deyir, mən deyil saçın həlq keçəl eləməsini demirəm. Əl-həliqə, yəni dinini neyləyən? Dinini qırxan, yəni dini təmiz, dinini köklü dibli, yəni itirilməsi deməkdir. Burada da Allah Rasulunun s.ə.v. hədisi açıq-açıq göstərir ki, bir-birinə qarşı buğd eləmək, həsəd aparmaq insanın dini nə eləyir? Məhv eləyir. Baxın, görün qardaşlar, günümüzdə olan fitnələr, fəsadlar, hamısının başında nə dayanır? Buğd və həsəd. Üçüncü bir şey yoxdur. Nə vaxtsa kiminsə kimə qarşı buğdu var idi,
Nə varsa kimisə kimə qarşı qəlbində bir problem var, üzə deyə bilmirdi. Və bu buğd və həsəd şişdi, o dərəcəyə çatdı ki, artıq içindəkini sadəcə üzə çıxartdı, sadəcə ona don geyindirdi. Adını buğd, həsəd qoymadı, başqa adlarla onu neynəti, ictimaiyyətə təqdim elədi. Necə müəyyən şov əhli var ki, içlərində bir-birinə qarşı ədavət var ki, onu öz aralarında kim təqdim eləmirlər? Yəni, insanlar bunu necə xoş qəbul eləsin deyə o cür onu təqdim edirlər. Eləcə də insanlar da var ki, buğdan, həsəddən dolayı içlərində qəlb xəstəliklərinin çoxluğundan dolayı məsələlərə buğda, həsədə istədiyi adı qoydular. Müəyyən mənhəc adında, nə bilim, hökmələ qarşı çıxmaq və s. Və onu o cür üsulman təqdim elədilər və bilənlər bildi və bilməyən də neynədi? Bilmədilər. Ona görə baxın, görün qardaşlar, buğd eləmək həsəd insanın dinini həlak eləyir. İnsanın dini həlak eləyir. Yəni, insan qardaş namaz qılsa da, oruç tutsa da, sədəqə versə də, amma nə qədər ki onun qəlbində qardaşına qarşı buğd var, həsəd var, o dinini həlak eləyir. Yəni, onun buğdu, həsəd onun dinini yandırır, pusa eləyir. Çünki onlar Allah Rasulü buyurdu kimi dinini həlak eləyir, dinini puç eləyir. Növbədə hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurdu ki: "Mədi bəni cəyəni ursilə fi zəribəti qanəmin bəfsədə ləhə minəl hirsir ələl məli vəl həsədi fi dini muslim və ənəl həsədə ləyəkul həsənət kəmə təkul ənnarul hətab." Növbədi səhədisi Allah Rasulü buyurdu ki, İki ad canavarın qoyunların saxlandığı yerə göndərilməsi halında o qoyunlar, təsəvvür, iki ad canavar bir qoyunların saxlanan yerə göndərilir və onların orada nə qədər qoyun çox tələf eləməsi bir o qədər zərərli deyil ki, nəinki bir insanın İslam dinində ola-ola mala və həsədə olan hərisliyi onun dinini o cür həlak eləyir. Deməli, o canavar, iki ad canavar, o qoyun sürüsündə, qoyunların saxlandığı yerdə nə qədər zərər törədəcəklərsə, bir insanın dünya malına və həsədinin hərisliyindən İslam dinində özünə ondan böyük zərər eləmir. Ondan özünə böyük zərər eləmir. Sonra Allah Rasulü buyurur ki, وَاِنَّ الْحَسَدَ لَيَقُلْ حَسَنَتْ كَمَا تَقُلْ اَنَّرُ الْحَتَبِ Həqiqətən də Allah Rasulü bunu təkidlə buyurur ki, və iki dənə burada təkid cəmlənir. Deyir, innəl həsədə ləyəkulul həsənət. Həqiqətən də həsəd həsənətləri, yəni yaxşılıqları odunu yiyən kimi eləyir, puç eləyir. Yəni, birinci hədsin açıqlamasıdır. Necə Allah Rasulü buyurmuşdur ki, həsəd və buğd eləmək insanın dinini həlak eləyir. Bu hədisdə isə Allah Rasulü sallallahu aleyhi və səlləm açıq açıq bildirir ki, həsəd insanın həsənətini yeyir. Yəni, nə qədər çox namaz qılsan da, savab qazansan da, oruç tutsan da, həcc eləsən, ümrə eləsən, nə qədər ki sənin qəlbində bir müsəlman qardaşa qarşı buğd və həsəd varsa, sənin elədikləri və həsəd neyir? Puç eləyir, yox eləyir. Puç eləyir, yox eləyir. Sanki sən əbəs yerə ibadət etmiş kimi olsan, sanki sən əbəs yerə o qədər əziyyət çəkib ibadət edirsən, çünki sənin qəlbin bu iki dənə xəstəlikdən hələ qurtulmuyor. İki dənə xəstəlikdən qurtulmuyor. Növbət hədisi Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, İyyəkum vəl həsəd, fəinəl həsəd yəkulul həsənət kəmə təkul ənnarul hətəf. Sonraki hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem həsəddən çəkindirir və bilir ki, həsəddən çəkinin, həqiqdən də həsəd insanın həsənətlərini odunu yiyən kimi o cür yiyir, yəni puç eləyir, yox eləyir. Növbədə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Əl-eynü haqqun və yuhərudu əşşeytan vəl-həsəd ibn Ədəm. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, göz haqdır və o gözün baş verməsinə təhrik edən şeytandır. Əgər insanın bilib kimsəyə gözü dəyirsə, onu ona təşviq edən şeytandır. Amma Allah Rasulü buyurur ki, həsəd isə Adəm övladındır. Yəni, həsədi Adəm övlad neyiniyir? Özü həsəd eləyir.
Amma göz dəyməyə, gözün olmasına isə ona insanı təhrik edən, sövq edən isə, yəni şeytan olur. Bu da onu göstərir ki, bəli, Adəm övladının həsəddən payı vardır. Adəm övladının həsəddən payı vardır və insan, bir müsəlman çalışmalıdır ki, bacaran qədər bu cür qəlb xəstəliklərindən uzaqlaşsın. Çünki nəticə etibarilə həmən insanın savabları azalmaq üzrə olur. Savabları yanır, puça dönür. Növbədən isə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Leysəl minni zu həsədin və lə nəmimətin və lə kəhənə və lə ənə minhu. Allah Rasulü buyurur ki, həsəd edən insan, nəmmamlıq edən insan və kahinliklə məşğul olan insan məndən deyil və mən də onlardan deyiləm. Və burada Allah Rasulü sallallahu aleyhi ve sellem açıq aşkar həsəd edən insanı, ondan sonra nəmmamlıq edən insan və həmsinin də kahini ilə məşğul olan insanı Allah Rasulü sallallahu aleyhi ve sellem özündən uzaqlaşdırır. Həsəd məlum məsələdir. Nəmmamlıq isə qardaşlar arasında fitnə gəzdirməklə məşğul olan insanlardır. Ona görə Allah Rasulü buyur ki, Lə yətulul əl-cənnət ən-nəmmam, nəmmam cənnətə girməyəcəkdir. Yəni, nəmmamın halı insanların arasında fitnə fəsəd yayılsın deyə söz gəzdirən bir insandır. Və kahini ilə aidə məsələdir ki, kahini ilə məşğul olan insandır. Növbədə cüzə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, İnnəl yəhudə qad səymu dinəhum və hum qovmu həsədin və ləm yəhsudu əl-muslimin alə aftal min thələt raddu sələm və iqaməti sufuf və qovlum xəlf imami fil məktubə əmin. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Yahudilər artıq öz dinlərində həlak olmuş, yəni dinlərindən uzaqlaşan bir qövmdülər və onlar həsəd edən bir qövmdülər. Onlar həsəd edən bir qövmdülər və Allah Rasulü buyurur ki, Yahudilərin müsəlmanları həsəd eləməyi üç ən yaxşı səbəbləri vardır. Yəni, üç ən yaxşı həsəd elədikləri bir məsəl var, əməllər var ki, onlardan birinci salamı qaytarmaqdır. Yəni, bir müsəlmana verdiyi salamın müqabilə nə eləməkdir? Salamı qaytarmaqdır. Çünki salamı qaytarmaq, qardaşlar, açıq-aşkar müsəlmanlar arası ədavəti nə eləyir? Götürür. Məhəbbət yaradır, sevgi yaradır. Ona görə Allah Rasulü buyurur ki, bir müsəlmanın üç gün artıq küsur qalması düzgün deyildir və ən xeyli hansıdır? Birinci salamı verəndir. Ən xeyli bir salam verəndir. Həmçində Allah Rasulü buyurur ki, Allah Rasulü bu hədisin əsasən alimlər deyir ki, yeganə əməldir ki, o başlanğıc etibarilə yox, qaytarılması nədir? Vacibə düşür. Çünki salama ibtidai vermək vaciblərdən deyildir. Amma qaytarmaq artıq nədir? Boynuna düşür. Ona görə bir müsəlman arasında küsürlük varsa, onlar çalışırlar, neynəsinlər? Bir-birdən qarşılaşmasınlar ki, birdən kimsə birinci salamı verər. Amma yahudilərin həsəd apardığı məsələ odur ki, bir küsürlü müsəlman, o bir küsürlü müsəlmana salam verəndə, o birisi artıq salamı neynəməlidir? Qaytarmalıdır. Salamı da qaytarandan sonra artıq aralarında küsürlük nə olur? Get-gedə soyuyur. Təsəvvür edin ki, bugünkündə əhl-i sünnənin hansısa bir cahillərin sözlərinə əsasən bir-birinə salam verməməkləri belə çıxır ki, hədisə əsasən yahudilərin sevdiyi əməllərdəndir. Yahudilərin istədikləri əməllərdəndir ki, müsəlmanlar bunu eləməsin. Onlar bizim bir-birimizə salamı qaytarmağımıza həsəd aparırlar, çünki ən yaxşı əməllərdəndir. Əgər biz onu eləmiriksə, salamı qaytarmırsa, deməli, bu yahudilərin nədir? Xoşuna gələn əməllərdəndir ki, müsəlmanlar bir-birlərini eləmirlər, salamı qaytarmırlar. Və ikinci əməl isə Allah Rasulü buyurur ki, onlar müsəlmanlar apardığı həsədlərdən biri də namazda müsəlmanların səhvlərinin düzülüşüdür. Çünki namazda səhvlərin düzülüşü müsəlmanın nəyinə dalət eləyir? Birliyinə, bir cəmat olmağına, bir yumruq, bir əl olmaqlarına. Bu da təbii ki, Allahın və onun rəsulun düşmənlərinə nədir? Bir ürək ağrısıdır, bir dərddir, bir qorxudur. Nə qədər müsəlmanlar səhvlərində bir tutarlarsa, səhvlərini düz tutarlarsa və
səhvlərin çoxluğu müsəlmanların birliyinə dəlalət eləyir. Bu halda yahudlar özlərinin sonluqlarını bilirlər. Amma nə qədər çox müsəlmanlar məscidlərdən uzaqlaşırlar və məscidlərdə namaz qılanların səhvləri azalırsa, bu artıq yahudiləri qorxudmur. Ona görə 15-ci, 16-cı əsrdə artıq xaç yürüşlərindən sonra çamın bilir ki, xaç yürüşləri 3 əsr davam elədi və o 3 əsr içində müsəlmanlar da qalib gəldi, yahudilər də qalib, amma sonuncu etibar ilə müsəlmanlar o 3 əsr xaç döyüşündə çox şeylər itirdilər, çox torpaqlar itirdilər, ələ xüsusə indiki İspaniyanın torpağını. Yəni 8 əsr müsəlmanların əlində olan, müsəlman elm dünyasının mənbəyi olan həmən şəhər, demək olar ki, həmən 3 əsrdə, yəni ən birinci yahudiyanın aldıqları elə həmən o İndalos torpaqları olur və o döyüşlərdən 2 əsrdən sonra yahudi və xristianlar yenidən müsəlmanların güclənməsindən qorxurdular və onların bilənlərindən biri deyir ki, səgər müsəlmanların güclü olub olmadıqlarını bilmək istəyirsinizsə, nə bayram namazında, nə də cümə namazlarında onların səhvlərinə baxmayın. Siz sübh namazlarında onların məsciddəki səhvlərinə baxın. Çünki bayram namazında, cümə namazı məsciddə nə olur? Dolu olur. Namaz, gündəlik namaz qılan da, qılmayan da o bayramda cümədə də iştirak eləyir, bayramda da iştirak eləyir. Amma yahudinin isə müsəlmanların sübh namazında səhvlərin çoxalması ilə artıq müsəlmanların güclənməsini xəbərdar edir öz yahudilərini ki, bu halda artıq siz müsəlmanlardan qorxun, onlar artıq güclənəbilər. Necə bugünkü də müsəlmanların halı necə açıq-aşkardır. Baxırsan, adi namazlarda, cümədə, bayramda, yəni təkcə Azərbaycan deyil, ümumiyyət bütün dünyada, Türkiyə olsun, başqa İndoneziya, Misir və s. sübh namazlarına baxırsan ki, hətta Muhammed s.ə.v. məscidi, hətta Kəbə məscidi, həc və ümrə mövsümlərindən kənar baxırsan ki, camat yalnız Kəbənin ətrafında 2-3 cərgə nədir? Diyanıblar. Amma cümə namazında isə Kəbənin qeyri mövsümdə deyirəm, həc və ümrə mövsümü olmamaq şərti ilə cümə günlərində Kəbənin içində diyanmaq olmur. Amma sübh namazında 2-3-4 səhv, yəni açıq aşkar var, baxa da bilərsiniz ki, qeyri mövsüm nə qədər az adam yığışır. Deməli, yahudilərin müsəlmanları həsəd aparmağın səbəblərindən biri də məhz onların məsciddə səhvlərinin diyanmasıdır. Və üçüncü də Allah Rasulü buyurur ki, və qovlum xəlfə imamin fil məqtubi əmin. Üçüncü də yahudilərin həsəd apardıqları əməl müsəlman toplumlarının imamlarının arxasında məğrib və işa və sübh namazlarından sonra, fəidədən sonra amin demələrdir. Bu da onu açıq-açıq göstərir ki, deməli, imam sübh, məğrib və işa namazlarını nə hansı səsini oxumalıdır? Açıq səsli oxumalıdır ki, və insanlar da fəidədən sonra amin desinlər. Bu hədis onu göstərir ki, ümumiyyətlə, yahudilər həsəd aparan qövmdilər və müsəlman yahudilərə oxşamamalıdır və bu baxımdan da müsəlman həsəd edən bir qövm olmamalıdır. Növbət hədis Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Lə yəcsəmi fi cofi abdil əl-iman vəl-həsəd. Allah Rasulü buyurur ki, bir mömində, bir iman etmiş bir kəsdə, bir müsəlman bir kəsdə, onda iman və həsəd bir yerdə neynəməz? Cəm olmaz. Müsəlman əgər iman edibsə, iman əhlidsə, onun qəlbində iman və həsəd bir yerdə cəm olmaz. Deməli, əgər onun qəlbində həsəd varsa, deməli, onun imanında naqisi var. İnsan heç bir halda öz müsəlman qardaşına qarşı həsəd aparmaz. Növbədə hədisi Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Afdalun nəsi kullu məhmumul qalb və suduqul lisan qalu suduqul lisan nə'rifu fəmə məhmumul qalb qal ət-taqiyun nəqi lə ismə fihi və lə bağin və lə qillun və lə həsəd. Növbədə isə Allah Rasulü sallallahu aleyhi ve sellem söyləyir ki, ən yaxşı insan məhmumul qalb və sadiq dili olandır. Deyirlər, ya Rasulullah, sadiq dil bildik, yəni heç vaxt yalan danışmaz, hər bir zaman sözün düzün deyər.
Və dedi, mahmumul qəlb nədir? Mahmumul qəlb nədir? Allah Rasulü buyurur ki, o Allahdan qorxan, yəni təqvalı qəlb və təmiz qəlb və o qəlbdə günah olmayan bir qəlb və həmçində buğd eləməyən və qəlbində kin saxlamayan və həsəd aparmayan qəlbdir. Yəni, yetər ki, hər bir müsəlman bir dənə bu hədisi əzbərləsin ki, o qəlbə hansı vəsiflərlə sahib olmaq olar. Yəni, insan Allahdan qorxmalıdır və insan çirkinliklərdən təmiz olmalıdır. Yəni, nifaqdan uzaq olmalıdır, şübhələrdən uzaq olmalıdır. Və həmçində o qəlbdə günah olmalı deyil. Yəni, insan gəlir meçidə, namaza gəlir, bu artıq meçidən sən təmənni niyyət edir ki, buradan çan gecəm, falan günahı eləyəcəm. Yəni, qəlbində günah saxlamasın, günah gizlətməsin və həmçinin də qəlbində buğd olmasın və həmçinin də qəlbində kin, ədavət, küdrət olmasın və həmçinin Allah Rasulü buyurur ki, qəlbində həsəd olmasın. Yəni, bu vəsiflərdən təmiz olan qəlb Allah Rasulü buyurduğu kimi həmən bu təmiz mahmumul qəlb sayılır. Və bu, Allah Rasulunun sallallahu aleyhi və səlləmin bəzi həsəd vardı olan hədisləri idi. Və indisə, qardaşlar, sələflərin və İslam alimlərinin həsəd haqqında dedikləri bəzi kəlamları müraciət edək. Muavi radiyalarını buyurur ki, Kullu nəsin əslatıyu ən ardıyahu illə həsidin, həsidin ni'mə və inəu lə yurduhi illə zəvalu. Muavi radiyalarını buyurur ki, hər bir insanı razı salmağa bacararaq. Yalnız neyməti həsəd edən insandan başqa. Çünki həmən insan yalnız və yalnız neymətin itməsi ilə razı qalır. Hamdır ki, qardaşlar, Muavi radiyallahu anhu 20 ilə yaxın rəhbər olub. 20 ilə yaxın müsəlmanların rəhbəri olub. Və Muavi radiyallahu anhu dövründə tarix alimləri deyir ki, bir dəfə də olsun Muavi radiyallahu anhu qarşı heç kim qalxmayıb. Yəni, əyalətlərin heç birində müsəlmanların Muavi radiyallahu anhu qarşı çaxnaşmaları olmayıb, etirazlar olmayıb. Hətta dəfələrlə Muavi radiyallahu anhu dövründə Kufə əhəli Hüseyn radiyallahu anhu çağırırdılar. Hüseyn radiyallahu anhu çağırırdılar Kufəyə. Hüseyn radiyallahu anhu isə Muavi radiyallahu anhu xəlifəyə döndü. Heç bir zaman Kufəyə filana gedib eləməyib. Yalnız Məkkə və bir də Mədinə. Və Muavi radiyallahu anhu soruşurlar ki, sən necə oldu ki, bu 20 il ərzində bir dəfə də insanlarla sənin aranda bir narazılıq olmadı? Yəni, 20 il az idarəçilik deyil. Muavi radiyallahu anh dedi ki, mən özümlə insanlar arasında bir şey düzəltdim, bir ip düzəltdim. Bu ipin qırılmağını gözlədim, qoymadım qırılsın. İnsanlar dartanda onlara tərəf getdim, mən dartanda isə insanlar mənə tərəfə gəldi. Və Muavi radiyallahu anh yəni bu balansı saxlayıb, və Muavi radiyallahu anhu çox səxavətli bir xəlifə olub və qeyd etdiyimiz kimi, yəni tarix boyu Muavi radiyallahu anhu xəlifəli dövründə Muavi radiyallahu anhu qarşı etiraz eləyən olmayıb. Ona görə Muavi radiyallahu anhu bu kəlamı deməsi ki, hər bir insanı razı salmağı bacararam, yalnız neyməti həsəd edəndən başqa səbəb nədir? Çünki neyməti həsəd eləyən insanı yalnız nə razı sala bilər? Həmən neymətin itirilməsi. Çünki bu həsəd eləyəndir. Yəni, tutam ki, Allah subhanahu taala sənə yaxşı iş, yaxşı minik, yaxşı bir vəzifə şərait verib və sən insanlara xeyriyyətçilə məşğul olsan, qazanırsan halal yoluna, Allah üçün də sərf eləyirsən. Bir kimsə də sənə həsəd eləyir və sən bilirsən, onu sənə həsəd aparır. Bu ona onu alırsan, bunu eləyirsən, onu yaxşılıq, bu problem, o kömək, bu köməklik. Amma bunu heç bir razı sala bilmirsən. Niyə görə? Çünki zatən o həsəd eləyən insandır. O yalnız və yalnız səndən bir halda razı qala bilər ki, səndə o nemətin olmaması. Aydın da aydın deyil. Ona görə Muavi radiyallahu dediyi sözün haqqın haqqdadır. İkinci Muhammed ibn Sirin rəhməhullah buyurur ki, Mə həsəddu əhədən alə şeyin min əmri dünya. Muhammed ibn Sirin rəhməhullah deyir ki, mən heç bir insanı dünya işlərinə görə həsəd eləmədim. لَنَّهُ اِنْ كَانَ مِنْ اَهْلِ الْجَنَّةِ فَكَيْفَ أَحْسُدُهُ عَلَى دُنْيَا وَهِيَ حَقِيرَةٌ الْجَنَّةِ حَقِيرَةٌ فِي الْجَنَّةِ Çünki deyir ki, mən heç bir insanı dünya işlərinə görə həsəd eləmədim.
Çünki əgər o həmin insan cənnət əhlindənsə və necə cənnət əhlinin dünyasını ona həsəd aparım, çünki o dünya cənnətin miqdarına çox alçalmış, həqir, yəni həqarət olunmuş bir şeydir. Yəni dəymir. Cənnətin müqabilində nəyəsə həsəd eləməyə dəymir. Yəni və in kana min əhlinnar, əgər o cəhənnəm əhlindənsə, fa kayf ahsudu ala amr dunya və huwa yasir ilə nar. Əgər o deyir, o cəhənnəm əhlindənsə, onda mən necə onu oda aparan şeyə görə onu həsəd aparım? Yəni hər bir halda zərər kim olacaq? Zərər mən çəkəcəm. Əgər bir insan Allah Subhanahu ona verdiyi dünya ilə o cənnət qazanırsa, mən onun cənnətinə dünyası necə həsəd aparım ki, onun dünyası cənnətinin yanında haqqdır, yəni balaca bir şeydir. Əgər onun o dünya malı əgər onun oda aparırsa, mən də onu oda aparan şeyə görə dünyaya həsəd eləməliyəm. Abu Hatim rəhməla buyurur ki, Əl-vacibu aləl-aqli mücanəbətil-həsəd alə-əhvali kullihə fənn-əhvanil-xisəl-həsəd huva tərkul-rida bil-qada və iradətul-dıddihə hukmullaha li-bədihi. Abu Hatim rəhməla buyurur ki, hər bir ağlı olan, düşüncəsi olan, fikri olan, yəni məcnun olmayan insan ağlıdır, düşüncə sahibidir, ona vacibdir ki, həsəddən yayınsın. Hər bir halda həsəddən yanaşsın. Ona görə ki, onun ən yüngül halı, yəni həsəd ilə ən yüngül halı odur ki, o, Allah subhanahu taalanın qəza və qədərinə razılıq bildirmir. Və həmçində Allah subhanahu taalanın qullarının üzərində olan hökmünə razıdır. Çünki bu dünyanın bölünməsi imanla da küfrlə də olsa qəza qədərləndir. Qəza qədərlə. Çünki bir gün kəsib sahabələr gəlirlər Allah Rasulunun sallallahu aleyhi ve sellem yanına və deyirlər ki, ey Allahın Rasulu, varlılar bizi xeyir əməllərdə ötüb keçdilər. Yəni biz nə ediriksə onlar da onu edirlər və bizə elə bir əməl elə ki, biz onu edək, varlılar onu bilməsinlər. O zaman Allah Rasulu sallallahu aleyhi ve sellem deyir ki, hər tərz namazdan sonra 33 dəfə Subhanı Əlhəmdə Allah qıbər söyləyir və kəsib sahabilər bunu sevinib gedirlər. Bir müddətdən sonra yenidən gələ deyirlər, ya Rasulullah, varlılar bunu da bildilər, bizə başqa bir əməl söylə. O zaman Allah Rasulü buyurur ki, Zəlikə fadlullah yutihi mən yəşə. O deyir, Allahın bir fəzilətidir, Allah Subhanı Allah kimə istəyir, verir. Burada kim sözü? İman sahibi demək deyil. Kim? Yəni Allah Subhanı Allah istədiyi. O müşrik də ola bilər, mömin də ola bilər, kafir də ola bilər, zındıq da ola bilər, facir də ola bilər, fasik də ola bilər, bütpərəs ola bilər, salih və o yüzü yuxarıda abid insan da ola bilər. Yəni kim Allah subhanın istədiyi kəlməsinin altına Allah subhanın məxluqat kimi yaratdığı insanlardan kim istəsə Allah subhanın ola bilər. Bu açıq-aşkar onu göstərir ki, var dövlət insanın imanı ilə küfrü ilə ölçülmür. Yəni, təkcə möminə verilmir. Kafirə də verilə bilər, möminə də, fasikə də, zalimə də, qeyrisinə. Və Əbu Hatim də Rəhməllahın bu kəlamı açıq-aşkar onu göstərir ki, yəni, ağlı olan insan hər bir halda həsəd eləməkdən çəkinməlidir. Çünki həsəd eləyənin insanın ən yüngül halı odur ki, o Allah subhanahu taalanın qəza və qədərinə qarşı etiraz edir, iman gətirmir və həmçində Allah Subhanahu va Taala'nın qulların arasında verdiyi hökmdən razı deyil. Yəni, bir növ xaliqə öz etirazını bildirir. Xattab ibn Nəmir Əs-Sədi rəhməhullah deyir ki, Əl-Həsudu Məcnun. Xattab ibn Nəmir Əs-Sədi buyurur ki, həsəd eləyən deyir məcnundur. Lənnəu yəhsud əl-həsəd vəl-qabi. Çünki hər bir şey həsəd aparır, yaxşıya da pisə də. Yəni, yaxşıya da həsəd aparır və başqa həsəd eləyən var ki, onun pis elədiyi əmələ də həsəd aparır. Çünki o, alim buyurdu kimi, o deyir məcnun, yəni ağıl sahibi deyildir. Bütün qardaşlar, həm hədislərdən, həm də alimlərin bu sözlərindən növbəti bölməyə keçirir ki, həsədə aparan səbəblər.
hansı səbəblərdir ki, insanı həsədə aparır və hədislərdən də, valimlərin sözlərindən də bizə agah olanlara olur ki, birinci həsədin səbəbi əl-ədəvatu vəl-bağda, düşmənçilik və buğd eləmək. Yəni, bir insanın bir insana qarşı elə buğdu və ona qarşı olan ədavəti həmən insanı nəyə vadar eləyir? Ona həsəd eləməyinə. Və burada da cürbəcür ola bilər. İnsan elminə görə həsəd oluna bilər, insan malına görə həsəd oluna bilər, insan ailəsinə görə həsəd oluna bilər, insan dəvətinə görə həsəd oluna bilər və insan bacarığına və vəsvəsinə hər hansısa bir Allahın verdiyi, hər hansısa bir üstünlüyünə görə insan həsəd oluna bilər. Səbəb də düşmənçilik və buğd eləmək. Bir insanın bir insana qarşı düşmənçiliyi, ədavət aparması və ona qarşı olan buğdu həmən insanın həsəd eləməyinə səbəb. İkinci, təkəbbüllük. İnsanın təkəbbüllüyündən irəli gəlir ki, bir insanın bir insana qarşı yeməsi, həsəd aparması. Çünki qardaşlar, qeyd etdiyimiz kimi, həsəd eləyən insanın, necə alimin də qeyd elədiyi kimi, ən aşağı dərəcəsi Allah subhanahu taalanın qəzə və qədərlə razı olmamasıdır. Allah subhanahu taalanın hökmü ilə razılaşmamaq insanı nəyə aparıb çıxarır? Təkəbbürlüyə. Yəni, mən sənin bu bölgünlə, bu hökmdən razı deyiləm. Yəni, insan özünü Allahın hökmünün müqabilində özünü uca tutur. Özünü qul kimi aparmır. Eşitdi, itaat elədi, əlhəmdülə demir. Onun təkəbbürlüyünün nəticəsidir ki, niyə görə mən yox o? Niyə görə o belə olmalıdır? Niyə görə o belə olmalıdır? Üçüncü səbəb, qardaşlar, hubbur rəyəsə və tələbul cəhli nəfsi. Üçüncü, vəsvə sevgisi və özünə şöhrət toplamaq, özünə tanıtım, özünün reyting qalxması və yaxud və s. İnsan məsəl üçün baxır, görür ki, filan kəs hansısa bir əməlinə görə, elminə görə, dəvətinə görə, malına görə, mülkünə görə, insan əxlaqına görə, dininə görə, ibadətinə görə, insan zahidliyinə görə insanlar tərəfindən sevilir, insanlar tərəfindən ucalanır, hörmətlə qarşılanır, ona təkrim edirlər, ikram edirlər, onu ucaldırlar və yaxud və s. Bir kimsə isə qəlbində olan həqiqi arzularından biri riyasət, başçı olmaq, vəsvə sahibi olmaq, insanların içində özünə reyting qazanmaq, özünü uca tutmaq, digərlərini alçalmaq məqsədi ilə, bax, bu səbəb bəli insanın həsəd aparmağına səbəblərdən biridir. Dördüncü isə qardaşlar, xubsun nəfs və şuhə bil xeyr li ibadətilləh tealə. Dördüncü qardaşlar, nəfsinin xəbis olması, yəni nəfsi yaxşı olmaması, nəfsinin mərəz olması, xəbis olması və həmçinin də Allahın qullarına qarşı xeyir etməkdə paxıllıq olması. Yəni, tutam ki, insan baxır, görür ki, bir insan insanlara qarşı xeyir eləyir, yəni xeyir eləyir, insanlara xeyir verir. Bunun da qəlbi o qədər xəstədir ki, o qədər xəbis qəlbi var ki, bu insanın Allahın qullarına qarşı xeyir etməyinə onun o baxımdan malına qarşı həsəd aparır ki, o mal onda olmasın ki, o da insanlara neynəməsin, xeyir verməsin. Aydın qardaşlar, yəni dördün səbəb nəfsinin xəbis olması və insanlara qarşı xeyir verməkdə paxıl olması, şiddətli dərəcə paxıl olması. Yəni özündə yoxdur, eləmir, varsa da eləmir, amma kimsə də eləyirsə, o insanlara qarşı həsəd aparır ki, niyə görə o insanlara bunu eləyir? Onun elə qardaşlar, İbn Qeym Rahimallahın həsəd barədə gözəl sözü, İbn Qeym Rahimallah buyurur ki, alimlər arasında ən çox fitnə, fəsada səbəb olan hal nə oldu? Bir-birinə qarşı həsəd aparmaları. Bir-birinə qarşı həsəd aparmaları. Buna həm İmam Buxarı Rahimallahın qıssasını misal çəkmək olar, həm də qeyri misallar çəkmək olar. İnsan baxır, görür ki, bir insan dəvət aparır, insanlara haqqı çatdırır, insanlar onun sözünü dinləyirlər, onu uca tuturlar və s. Bir kimsə isə elm sahibi deyil,
dedikodudan başqa bir şey bilmir və insanlar onun ətrafında, onun yanında toplaşmaları, onun elmindən faydalanmaqlarını həsəd aparır ki, həmən insana həsəd aparsın və yaxud və s. Necə ki, dünya malında həsəd olduğu kimi, bəli, dəvətdə də bu cür həsədlər vardır. Allah subhanətə bizi onlardan qorusun. Və sonuncu məsələmiz, qardaşlar, həsəddən qorunmaq. Daha doğrusu, həsədə düşməkdən qorunmaq. Deməli, biz həsəd barəsində Allah Rasulunun sallallahu aleyhi ve sellem hədislərindən, alimlərin sözlərindən və onu aparan səbəblərdən danışıq və sonuncu məsələ həsəd etməkdən qorunmaq. Yəni, necə edək biz həsədə düşməyək? Birinci səbəb alimlər buyurur ki, Əl-istiyadadun minəl həsid, min şərəl həsid. Həsəd eləyən insanın şərindən Allaha sığınmaq. Həsəd eləyən insanın şərindən Allaha sığınmaq, burada təbii ki, Quran və sünnədə varid olan dualar və surələr oxumaq. İkinci, Allah subhanətən təqvası daimən, harada olursan ol, istər sirli, istər açıq-aşkar, daimən Allah subhanətən təqvalı olmaq. Yəni, təqva təkcə möminlər arasında olmalı deyil. Təkcə birlikdə olmaqda olmaqla deyil. Ona görə İbn Abbası Allah Rasulunun sallallahu aleyhi ve sellemin etdiyi ən gözəl tövsiyədən biri buyurdu ki, Allah Rasulu buyurdu ki, İttəqillah heyf məqund. Harada olursan ol neynə? Allahdan qor. Qardaşların içində takva əhli, iman əhli, mümin kimi görsəni, qardaşlardan ayrılan kimi fasik facillərdən olma ginə. Öz əhli beyt və qaydanda zalim olma ginə. Takvalı ol. Necə qardaşların içində mümin kimi görsənirsən, iman əhli görsənirsənsə, eləncəyi də kənarda elə ol. İşində ol, evində ol, dostların ətrafında ol, qohumların arasında ol. Üçüncü səbəb, qardaşlar, əs-səbru aləl-həsid vəl-əfv ənhu. Həsəd eləyənə qarşı səbirli olmaq və onu əfv eləmək. Əfv eləməyə bacarmaq, qardaşlar. Çünki əks halda insan biləndə ki, filan kəs onun həsədini aparır, İnsan ona qarşı nə edir? Artıq öz nəfsini qoşur. O da başlayır ona qarşı artıq hilələr qurmağa, ona qarşı iftiralar hazırlamağa, böhtanlar hazırlamağa, öz nədərində ki, o məni həsəd edir deyənə, mən də ona qarşı bunu aparım. Amma müsəlman necə olmalıdır? Səbirli olmalıdır və həmçinin də onu əff eləməyi bacarmalıdır, qardaşlar. Çünki əff eləmək insanı alçaldır, insan eynir, ucaldır. Əf eləmək heç vaxt insanı alçalmır, əksinə insanı ucaldır. Və dördüncü, qardaşlar, ət-təvəkkül Allah məl əxdül əsbəb. Dördüncü, Allah subhanətə Allah təvəkkül etmək səbəblərdən tutaraq. Yəni, şəri səbəblərdən tutaraq Allah subhanətə təvəkkül eləmək ki, sən həm həsəd eləməkdən çəkinəsən, həm də həsəd edənin şərindən qorunasan. Beşinci, qardaşlar, həsəd edən insan, həsəd olunan insan, həsəd edən insandan qorxmamalıdır. Həsəd edən insan, həsəd edən insandan qorxmamalıdır. Və bugünkündə də bir çox insanlar var ki, bilirlər ki, filan məsələ haqqdır, amma kiminsə şərindən qorxub, haqqdan inəmir, haqqa gəlmir. Eləcə də həsəd olunan da bu cür. Həsəd olunan insan əgər səbəblərdən tutarsa, Allaha sığınarsa, təvəkkül edərsə, şəri səbəblərdən tutarsa, dua eləyərsə, Allaha sığınarsa, onun həsəd edən insandan qorxmağa heç bir lüzumu yoxdur. Çünki o başa düşməlidir, etiqad eləməlidir ki, İbn Abbas radiyallahu anh buyurduğu kimi, artıq yazılar yazılıb və qələmlər nə olub? Qalxıb, yazılar quruyub, qələmlər də qalxıb. Əgər sənə bir şey isabət edəcəksə, heç bir şey ona mani ola bilməz. Əgər bir şey sənə dəyməyəcəksə, isabət eləməyəcəksə, heç kim onu sənə toxundura bilməz. Əgər sənə bir xeyir toxunacaqsa, heç bu xeyri sənin əlindən ala bilməz. Dördüncü, qardaşlar, altıncı səbəb, Allah subhanətə Allah ixlaslı olmaq. İnsan daimən ixlaslı olmalıdır. Yəni, qardaşlar, üzdə iman göstərib altda riyakar olmalı deyil. Və üzdə qardaşların yanında ixlaslı olub qəlbində qəlb xəstəliklərin daşıyıcı olmamalıdır.
O meçidə qardaşlara görə gəlməlidir. Məni görsünlər, qeydiyyat aparsınlar ki, mən də gəlmişəm deyə olmalıdır. Filan kəs məni meçidə görməsə, mənim mömin kimi baxmayacaq, mənə yardım eləməyəcək, mənə filan kəs eləmə deyə olmalıdır. Mömin halı daiman ixlas üzərində olmalıdır. 7-ci səbəb qardaşlar, günahlarından tövbə eləmək. Çünki insan nə qədər çox günah içindədirsə, ona kənar insanların etdikləri həsədlərdə, sehirdə, caduda və digər əməllər insanı isabət eləyəcək. İnsan ona məruz qalacaqdır. Amma insan nə qədər çox etdiyi günahlardan, bildiyi və bilmədiyi günahlardan, xırdalı və böyük günahlardan tövbə eləyib Allah subhanahu taalaya qayıdarsa, bir qədər onun qəlbi sağlam, ixlaslı, təqvalı, imanlı olacaqdır və insan da bu nə həsəd eləyənin həsədindən qorxacaq və nə də buğd eləyənin buğdundan qorxacaqdır. 8-ci səbəb qardaşlar, həsəd eləyən insana qarşı yaxşılıq eləmək. Əgər bilirsən ki, sənə kimsə həsəd aparırsa, sən onun həsədinə qarşı ona düşmənçilik eləmə. Ona ehsan göstər, ona yaxşılıq göstər. Çünki şər əməlləri şərlə qaytarılmır. Şər əməllər nə ilə qaytarılır? Xeyir əməllərlə. O sənə nə həsəd aparsa da, sənə nifrət eləsə də, buğd eləsə də, sən onun bu əməllərini ona yaxşılığıyla qarşıla və Allahın izniyle günün bir gün onun da o şərrindən, həsədindən çəkindiyinin şahidi olacaqsan. Və 9-cu səbəblər, səbəb qardaşlar, səhih etiqad sahibi olmaq. İnsan səhih etiqad sahibi olmalıdır. Yəni insan Allah subhanahu taalaya qarşı düzgün etiqadda olmalıdır. İnsan Allahın mələklərinə qarşı, qəza qədərə qarşı, rəsullarına, nəbilərinə qarşı, qədərin xeyrinə və şərrinə qarşı iman məsələsində insan düzgün etiqad sahibi olmalıdır. İnsan düzgün etiqad sahibi olarsa, bu cür məsələlərdə nə kimdənsə qorxar, nə də çəkinər, nə riyakarlıq eləyər, nə də ixlasına xələl gələr. Amma insan nə qədər ki düzgün etiqad sahibi deyilsə, insanın Allah qorusun, zəlalətdə qalması, zəlalətdə büdrəməsi hələ uzun çəkəcək Allah qorusun. Onun isə qardaşlar, insan həsəd eləyən insanla bu həsədindən çəkindirməyə çalışmalıdır. Əgər tutam ki, sən bilirsən ki, filan insan sənin həsədi aparırsa, alimlər deyək ki, sonuncu səbəb budur ki, insan ona hikmətlə və gözəl möizə ilə onu həsədindən çəkindirməyə çalışmalıdır. Yəni, dava ilə, söyüşlə, bıçaqla, təpi ilə, yumruqla deyil, bil hikmətlə o izadır həsənə. Hikmət və gözəl möizələrlə insan həmən həsəd eləyən insanla çəkindirməlidir. Və sonda da biz Allah subhanahu dua edir ki, Allah subhanahu bizi ixlaslı qullarından eləsin. Allah subhanahu bizi qəlb xəstəliyindən təmizləmiş, qurtulmuş qullarından eləsin. Bizi daimən əməllərimizdə düzgün etiqad sahibi və ixlaslı olmamızı bir müvəffəq eləsin. Və düzgün Allah bilir. Və sallamu alə Muhammed və alə Ali və səhvə əcməyin.